değerli izleyicilerimiz, bugün Bina qəsəbəsindəyik. Bura gəlməkdə məqsədimiz bizim qrupdan olan döyüşçü, hansı ki mənim səncər yoldaşım kimi sayılan bir yoldaşın evinə gəlmişik. İnşallah digər bir yoldaşlarla burada döyüş xatirələrindən danışıb sizlərlə bölüşməyə çalışacağım. Gedək görək nə xatirələrdən danışacağıq. Bəli, gəldik çatdıq səncər yoldaşım Əli Hümbətovun evinə. Əli müəllim, salam. Hoş gəlmiş, siz salam verir. Necə? Həmişə siz gələsiniz. Xoş gördük. Dəyərli izləyicilərimiz, biz bugün mənim döyüş yoldaşım olan Əli müəllimin evindəyik. Mən istəyirəm ki, Əli müəllim bir ziyalı olaraq bizim döyüş yoldaşlarımızın bir-bir adlarını desin, təqdim eləsin. Sizlər də bizim döyüş yoldaşlarımızı tanıyasınız. Dəyərli izləyicilər, bu gördüyümüz kişilər Vətən müharibəsində, 1-ci Qarabağ müharibəsində sözünü demiş kişilərdi. Bugün də mənim qonağım olmaqları ilə qürur duyuram. Çox xoş gəlmisiniz. Bizim dəyərli komandirimiz Mayor Həşimov Muxtar, bizim Qarabağ müharibəsi veteranları, əliləri, Şəhid Ailələri İctimai Birliyinin Laçın rayon şöbəsinin sədri Babək Aslanov, Sənan müəllim, bizim ehtiyatda olan kapitan, sonra mənim 1-ci Qarabağ müharibəsində əsgər yoldaşım, bugünkü vətən müharibəsində səngər yoldaşım Şirin Şirinov. Bu kişilərin əksəriyyəti veteran, Qarabağ müharibəsi əlili. Şirin o vaxtı yaralanıb, bu saatda bədənində askol gəzdirir. Sənan müəllim uşaqlığından atılmışdı bu döyüş bölgələrinə. Atası vətən müharibəsində iştirakçısıdır. Atası bizim, Allah rəhmət eləsin, komandirimiz olubdu, böyük şəxsiyyət idi, yaxşı sərkərdə idi Hakim müəllim Səlimov. Döyüş yoldaşlarımızı əksəriyyəti yığışıb bura və bizim axsaqqalımız, komandirimiz Mayor Həşimov Muxtar müəllim buradadır. Müəllim, bu siz mənə maraqlıdır. İstəyirəm ki, bunu bizi izləyən insanlar da bilsin. Biz atamla gəldik nazirliyə. Gələndə siz də oradaydınız. Mənə maraqlıdır ki, atamı da çağıranda, sizi də çağıranda orada, yəni başdan bu hadisəni danışaq. Qoy izləyicilərimiz də bizim qrupbanın orada gördüyü işləri, çəkdiyi əziyyətləri, yəni ətraflı bilsinlər. Laçın döyüşçüləri əksəriyyətimiz deməli 1-ci Qarabağ müharibəsində də iştirak eləmişik. Bizim baxmayaraq ki, yaşımız artıq 62 keçib əksəriyyətimizin, bəzilərimiz yaralıyıq, müəyyən problemlər səhətimizdə. Amma buna baxmayaraq biz çox böyük ruh yüksəkliyi ilə döyüşlərə getməyə hazır idi. Çingiz müəllim Qəhrəmanovla məni Müdafiə Nazirinin ali rəhbəri dəvət elədi görüşə, çağırdı və təklif elədilər ki, siz Laçının 1-ci Qarabağ müharibəsində batalyon komandiri olmuşsunuz döyüşlərində və təcrübənizdən istifadə etmək istəyirik. Necə qəbul edirsiniz bunu? Biz də çox sevindik, canla başla razılığımızı bildirdik. Onda dedilər ki, cəmsi sizin bir gecə vaxtınız var, hazırlaşın və o vaxtki yaxşı döyüşçülərinizdən də götürün özünüzlə. Muxtar müəllim, biz yəni danışacağıq döyüş xatirələri, yəni orada çəkdiyimiz əziyyətlərdən belə hər bir şey danışacağıq. Baba müəllim, mən istəyirəm ki, biz ora gələndə sizinlə orada rastlaşdıq, sizin qrup babasına, siz yurdunuz qrup. Yəni siz necə gəldiniz ora? 16-sı günü deyildi ki, 17-si səhər tezindən Daşburunda olmalısınız. Biz 17-si görəndən çıxdıq Daşburuna. Həmin momentində səhər-səhər siz gəldiniz, çatdınız. Bizə də məlumat verildi ki, 8 nəfər də Bakıdan gəlir müdafiə naziri. Sonra əmri gözlədi ki, oradan Laçın istiqamətinə qalxmalıyıq. Sonra güclər rütbəli zabitlərimizdən gəldilər. Orada Muxtar müəllimi çağırdılar, məni çağırdılar. Dedilər ki, bəs Laçına qalxmaq lazımdır, Laçına getmək lazımdır. Oradan bizim döyüş səhnələrimiz daha maraqlı başladı. Artıq Daşburna qəsəbəsinə gələndə Babək müəllimgilinlə də, ikinci qrupumuzla da birləşdik. Bir vahid formada, vahid birlik kimi biz əməliyyatlara başladıq. Deməli, düşmən mərmilərindən baş qaldırmaq mümkün olmurdu. Hər tərəfi vururdular. Düşmən çox ciddi, xüsusilə Laçın ərazisində, çox ciddi müqavimət göstərirdi düşmən. Bu hissələrdə, məsələn, müəyyən bizim artilleriyanın işləməsi də nisbətən çətin idi Aran rayonlarında, Cəbrail, Füzuli, Qubadlı ərazilərinə baxanda. Dağlıq ərazilər, meşələr, bunlar hamısı bizə çətinlik verirdilər. Bizdən əvvəldə Laçına girişdə bizim 6 nəfərimiz komandası maşında Rəşadın özü, atası, İlqar, Əsəd,
Bir de Rəşad, o birisi Rəşad. Bunlar miniyə düşdü, ağır yaralandılar. Bunlar qospitallara yerləşdirildi. Təkrar oradan üzü yuxarı döyüşlərimiz başladı. Bizim getdikcə uğurlu əməliyyatlarımız oldu. Bir neçə gün ərzində demək olar ki, biz Laçının su arası, türklər, Səfyan, Fərəcan, Xanallar və Əli Məllimgil arpa gədiyə qədər aparıldı. Bu istiqamətdə getdilər. Orada ikinci dəfə Rəşadla atası bir də gördük ki, qayıdıb gəliblər. Qospitalda o yarımçıq qospital müalicəsini yarımçıq qoyub gəliblər. Elə biz də dedik ki, nə yaxşı siz təkrar gəldiniz. Dedilər ki, yolda gəlməli idi. Demək olar ki, biz Muradxanlı kəndindən türklər istiqamətinə o dediyim kimi hərbi rəhbərlikdən gəlindi. Yəni orada komandir heyətindən idi. Bir göstəriş oldu ki, türklər Laçın istiqamətində gedib kəşfiyyat eləmək lazımdır. Orada vəziyyəti öyrənib Laçın istiqamətinə girmək lazımdır. Baba müəllim idi, mən idim. Muxtar müəllim idi, mürşid idi, Əbülfət idi. Qalxdıq Laçın ərazisinə kəşfiyyat xarakteri ki, kim var? Həmin vaxtda orada yəni nəsə kəşf olundu, yəni nəsə rastlaşdınızmı, düşmənlənmi, nə iləsə? Biz el yolundan, Muxtar müəllim daha gözəl bilir, o yolun şəxsən ora çəkilməsində Muxtar müəllimin rolu olur. Texnikanın köməyinə maşallah olsun da, indi də hər cürə texnikamızdan təmin olmuşdur. Bir neçə saatin içərisində arxa tərəfindən, gizli yerlərlə, dağlarla, dərələrlə yollar çəkildi. Bu istehkamçıların köməyi və düşmənin demək olar ki, biz arxa hissəsində keçməyə şərait yaratmışıq. Çatdıq Türklər kəndinə, vaxt oradan Səfyana qalxdı, bir neçə kəndlər var. Məsəl üçün, bizim olduğumuz, bizim girdiyimiz kənd Hadrut rayonundan da Səhrətdir. Bizim mövqə tutduğumuz yer, bizi Ermənistan tərəfdən vururdular. Hadrut tərəfdən vururdular, Laçın tərəfdən vururdular. Laçınla Şuşanın arasında olan Qala Dərəsi kənddə, bir neçə də o vaxt ermənilər yaşayan kəndlər olur, oradan vururdular. Yəni, çox müqavimət. Elə bir, sən özün də oradaydın, elə bir şey idi ki, bizim hər saniyəmiz də ölüm idi. Yağış kimi yağırdı. Ondan sonra biz, bəyən orada kəşfiyyat aparandan sonra gəldik, rəhbərliyə məruz elədik, onu bizim qalan hissəmizdə hamımız bir yerdə qalxdıq. Laçınların Türklər kəndinə. Orada bir 5-6 nəfər bizim dəstədən bölündü. Bir hissəsi bir istiqamətdə, bir hissəmizdə türklər istiqamətinə. Demək olar ki, oradan ermənilər bizi görürmüş. Həmin vaxtı Muxtar müəllim də oradaydı, Sənan da oradaydı. Sonra bir neçə döyüş yoldaşlarımız oradaydı. Amma Əli müəllimcədə başqa istiqamətdən girmişdi. Hər istiqamətdən yoxlanılırdı da ora girmək üçün. Orada böyük bir döyüş əməliyyatı oldu. Ancaq artilleriya müharibə. Bizimkilər ora, onlar bizə, bizi görmüşdülər orada. Muxtar müəllimdən hərəmiz bir istiqaməti götürdük. Demək olar ki, 1-2 saat göydən sinariyyat yağırdı. Yağış kimi yağırdı. Fasiləsiz yağırdı. Gəldi. Uzat, uzat. Hə, yaman atıldı, yaman vururlar, fikir verirsən. Abbasov, bundan hürmətlər olur. Askolun tökülməyinə fikir verirsiniz? Şu adam başı yarır, o gör, çəkirəm. Baş, papa da yoxdur başımda. Buna bax, buna bax, isti askollara bax. Müştamsı göydən yağırı. Bizim çətinliyimizin bir xüsusiyyəti bir də bu idi ki, Laçın deməli Ermənistanla həmsərhəddir, Gorus rayonunda. Düşmən artilleriya qurğularını əsasən Gorus ərazisində, Ermənistan torpağında quraşdırırdı və bizi vururdu. Və müəyyən bir səbəblərə görürsünüz, beynəlxalq vəziyyətə görə bizim artilleriya onları sustura bilmirdi. Çünki Ermənistan torpağına mərmi ata bilmirdilər. Qalırdı demək olar ki, bütün ağırlıq canlı qüvvənin üstündə və yerli o tanklarımızın, texnikamızın üstündə. Həm koridoru kəsirdik artilleriyanı, həm hücumlar hərəkət eləyirdi. Düşmən də ona görə çoxlu qüvvə cəlb eləyirdi ora. Ciddi formada çalışırdılar ki, həqiqətən yəni müqavimət göstərsinlər, qarşımız alsınlar. Baxın, yadınızdadırsa Murad xanını da dahilə dayanmadan gələn maşını vururdular. Sonra kəşfiyyatçı bir dənə kameranı söküb gətdi. Kamera ilə bizim quraşdığımız evdə də var idi kamera. Generalın evi idi, nəyisə orada da var idi o kameradan. Yuxarı arpa gədiyində də. Yəni elə bir yerlər, o da Hadrut ərazisinə düşürdü. Ora kəşfiyyata biz getdik. Xanalar istiqamətdə kəşfiyyata girəndə mən orada
7 nəfər ermənin artıq onlar orada tükənmişdilər. Komandir, mən orada onu müşahidə elədim ki, xanalların qarşı tərəfində, o 92-nin müharibəsində də biz orada döyüşmüşdük də. Həmin post yerləri yerində idi, əlavələr də eləmişdilər. Deməli, allacı postlar qurmuşdular. Yüksəklikdəki postdan əlavə, dağın ətəyində minamiyyot postları qurmuşdular. Biz arpa gədiyində orada Şirinlə bir döyüşdə sağ-sol düşmüşdük. Biz gizlənib mövqe ilə onları təyinat üçün girmişdik, sonra sənlə mən ora getdik. Hansı ki, bir akofda qazdıqdı, biz 3 gecə oradakı qaldıq. Həm Şirin, Babək, bir də Şəhriyar. Onlar sağ cinahda, yəni orada en sayılı hərbi hissənin tərkibində uşaqlara dəstək məqsədiyinə. Təbii ki, yəni bu cavan əsgərlər görsün ki, yaxşı kişilər, bu keçmiş döyüşçülər, həm də o yerləri tanıyan bir adamlar kimi. Orada çox güclü atışma getdi, baxmayaraq ki, biz ata bilmirdik. Bizə yəni icazə verilmirdi ki, biz ataq ki, yerimiz müəyyən olunsun. Amma bunlar atışırdılar. Təqribən orada 3-4 saat atışma gedəndən sonra mən orada müşahidə eləyirdim, çünki ora biz çox yaxın idi. AGS ilə atırdılar, snayper ilə atırdılar, granatomiyot ilə atırdılar və hətta geridə bunların texnikaları var idisə biz onu dəqiqləşdirməyə can atırdıq. Sonra sənlə biz ora gedəndə biz oradakı kəşfiyyatçı uşaqların köməkdarlığını biz artıq bildik ki, onların arxada texnikaları da var. Bizim xanallar su arası istiqamətində döyüş əməliyyatlarının qurulması bizim məlumatlardan sonra oldu. Təbii ki, o əməliyyat getməli idi ki, Şuşada artıq bizim ordumuz oturulsun. Deməli, bizim buradan Laçın istiqaməti apardığımız döyüş Şuşadakı qardaşlarımızın qələbəni əldə edib Şuşada oturmasına zəmin yaratdı. Deməli, eyni vaxtda biz burada bu döyüş əməliyyatlarını aparanda Şuşaya bizim təhlükələr getmişdi. Yəni, bunlar da bilirdi ki, həqiqətən bu yerləri tanıyan şəxslər lazımdır, bu yerlərə bələd olan və köhnə praktikada öz sözünü deyirdi. Biz ərinmirdik, hamımız da gördünüz. Biz düşdüyümüz yerdə Adi Muradxanlının özündə biz gördüm, havadan müdafiə blindajımızı biz qazmışdıq. Ağır döyüşlərin biri də bizim mənim doğma Cicimli kəndi məsələ döyüşə gedəndə general göstəriş verdi ki, 38 nəfərdən ibarət qrupu aparmalısınız sizin doğma kəndiniz tərəfinin azad olunmasına. Mən də döyüşçü yoldaşlarımla Mirələmi götürdüm, bir də özüm getdik. Çox uzun məsafə idi, dağlarla, piyada, silah, sursatla bu yaşda hərəkət elədik. Döyüşçülərimizi mövqələrə çatdırdıq. Ancaq qız qəbri deyilən ərazidə qəflətən düşmən postları ilə rastlaşdıq. Biz burada çox cəsurluq göstərdik. Döyüşçülərimizi, deməli, həm düşməni geri oturduq, həm də sağ salamat o gənc əskərlərimizi, 38 nəfəri, oradan xilas elədik. Sonra da, sonraki əməliyyatlarda düşmənin yeri haqqında məlumat verdik. Ordu rəhbərinə təbii ki, bu həmin nöqtələr də artilleriya raket zərbələrinə məruz qaldı, düşmən geri oturuldu. Rus qayda qanunlarla, SSR qayda qanunla mükəmməl təchiz olunmuş. Bəli. İstehkam qaydalarına tam dəqiq əməl olunmuş düşmənlə biz döyüşürdük. Burada, bəli, məsələn, təsadüfi deyil ki, Ohanyan səddi deyiblər. Bu tam ən güclü mühafizə səddi idi ki, yaradılmışdı. Həm tikanlı məftlər, həm xəndəklər, həm minalanmış sahələr. Yəni, onlar bizim gücümüzün qabağında o gücünə tab gətirənmədi. Adi biz bir daha sübut elədik ki, Qafqazın ən güclü ordusu bizim ordudur. Deməli, Rəşad, bu Muradxanlıdan gəlir. Muradxanlı da ermənilərdən ötəri ən əsas kolidor idi. Nə tək ki, Laçın kolidoru var. Muradxanlını nə tək döyüşürdülər, nə tək vururdularsa. Maşını mən sürürəm. Babam müəllimdir, Əbülfəttin Mürşiddir. Da inanırsan, sağ, sol vururlar da biri düşdü maşının qabağına. Elə bil ki, bunun vanlası götürüb, nə tək maşını götürüb çırpdısa, Mən 30-40 saniyədən sonra ayıldım, gördüm, baba, mobilə, sən beləm-belə mənsin, gəlir ki... Allah sizi qalmışdı o da. Dəydim bu olada, nətər götürürsən, həmin moment... Sən al, ayıl, sən al. Deməli, əlməlim, 5-6 nəfər yaralı oldu. Hə. Birinin sifəti yox, birinin nə, baba, nə kömək elədi, götdük, qoyduq maşına. O vaxtı bir də gördü, bir dənə skoru gəlir, da belə deyək. Baxdıq ki, Çingiz müəllim. Çingiz müəllim yaralanıb. Bu nə tərb olub, bəs deyirdi yuxarıda minamiyyot məmuru. Deməli, Muhtar müəllim,
Saat yarım Allah'ım da olsun bizi koymadılar, başımızı kaldırdılar. Minamyot biraz aşağı yok, yukarı düşseydi bizi tiçe tiçe eləyəcəyik. Məsələ buradakı əsas maraqlı nədir? Bizim bu minamyot vurandan sonra da bir arasından bir iki üç dəqiqə keçib ama vururlar da. Baba bizə deyir ki, siz yuxarı tərəfə çəkilin, yuxarı tərəfə çəkilin. Özü bizdən aşağıdır. Biz çəkilən moment minamyot bir də vurdu. Həmən yer vurdu, qismət oradan. Yanımıza vurdu. İstəyirəm ki, Əbülfətlə ikisi maşının bu tərəfindən. Əbülfət deyir, daha qardaş, deyirsən bura git, bizi vurdular. Yarğan tərəfə, mən o ikinci sınavaya düşəndə gördüm, Əbülfət belə getdi, belə yomalandı, belə bu tərəfə keçdi. Mən aşağıdan gördüm. Əbülfət dedi ki, sən dedim bura git. Dedim, mən sizin təhlükəsizliyinizin yarğana dedim, girin. Biz də yolun altına girmişik. Sınavaya bunun ikisində tutdu həmən orada. Bunu həmin maşında tutdu, həm də ki orada tutdu. Gedib dəyişirdik, postları arada qaydadır, arxaya dincəlirdik. O dincəldiyimiz yerdə bizə belə rahatçılıq yox idi. Aşağısı bir gün ərzində bir həmin evin yan yörəsində bir 20-30 dənə mərmi gəlir. Ən azı. Gecə gündüz fərqi olurdu. Gecə gündüz fərq eləmirdi orada. Ən çətin məqamlardan da biri məndə sözündə arpa gədikdə oldu. Orada elə bir yer idi ki, həddindən artıq hündür deyirlər dağın başında. Bizim o əlim bilər, meşə tərəfi yox. Evlərimiz təmiz açıq. Tam açıqlıdır. Məcburən bunlar orada 3-4 dənə kol var idi. Ancaq o kolun da altında gizlənmə şəraiti çox çətin idi orada. Hə, orada qeyd mümkün idi. Atışma gedir. İndi bu dəqiqə qrantam yox buraxır. Hoppa! Bizim bu indi döyüş xatirələrindir, çətinliklər bir yana. Şirin qardaşımızın ad gününü orada qeyd elədik. Hə. Yəni sən həmin vaxt nə hiss elədin? Şirinin qisməti idi. İstəyirəm o xatirədən danışasın. Şükür ki, Laçında da ilk ad günü mənim ad günüm oldu. O ən çətin günlərdə o mərminin yağışının altında da getdilər, hətta mənə hədiyyə də tapdılar. Hə, konserdən mən gətirdim, köynə əsat gətirdim sənə. Köynə bir sağ ol. Bu günlər Şirin dayının ad gündür. İmkan daxilində qardaşlar hədiyyələr eləyirlər. Bir də təbrik eləyirik. Allah səni qorusun, sağlığına gəlsin, neçə min dənə belə paltarlar gəlsin. Mən hədiyyə. Cəbhədə belə hədiyyə, böyük xoşbəxtçilikdir ki, biz böyük vətən müharibəsində iştirak elədik. Biz 30 nəfər Müdafiə Nazirinin xəttindən geçsək də bizdə elə bir disiplina, elə bir qayda qanun var idi ki, soldatı, rəhbəri nə əmr verdi, yerinə yetirildi, yüksək səviyyədə də yetmiş. Bu yaşda biz əlimizdə silah səngərə atılanda gənc əskərlər qalırdılar belə ki, dayılar da gəlib, bunlar bu yaşda, bu vəziyyətdə gəlib bizə, əgər döyüşürlərsə, biz onları elə bir ki, motivasiya artırdı, onlar iki qat qüvvə gəlirdi, artıq özlərini yığışdırırdılar ki, bu qocaların yanında biz birdən geri qalarıq. Bütün dünya sübut elədi ki, biz nəyə qadirik, ordumuz nəyə qadirdir, biz döyüşə bildik. Bu millət qələbənin dadını bildi. Bugün sevinirik, bugün sevinirik ki, vətən bizdədir, Laçın bizdədir, Şuşa bizdədir, bütün Qarabağ bizdədir. Əli müəllim, yenə döyüş təşəkkürümü bildirirəm ki, bizim üçün belə bir şərait yaratdınız, döyüş xatirələrindən danışdıq. Mən inşallah bacardığım qədər, yəni mənim irəlidə çəkilişlərim olacaq bizim qrup dəstənin döyüşçüləri ilə. İstəyirəm ki, bu buraxılışımızı da Muxtar müəllimin misraları ilə bitirək. Cənnətə bənzərdi bağın bağatın, ümid yeridin elin ilatın, aləmə yayıldı toyun bisatın, bir də pozulmasın növrağın Laçın, bir də pozulmasın növrağın Laçın. Bugün şükür ki, Laçın özümüzündür, vətən özümüzündür.